Давай. Ukrayna qüvvələrinin əks hücumları hazırda Berdyansk və Baxmut istiqamətlərində davam edir. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Eyni zamanda Müharibə Araşdırmaları İnstitutu bildirib ki, ötən gün Ukrayna Silahlı Qüvvələri cəbhənin 3 sektorunda hücuma keçib və uğur əldə edib. Berdyansk istiqamətində Makarovka kəndi yaxınlığında, həmçinin Zaporojye istiqamətində Novodanilovka və Novopokrovka kəndləri ərazisində hazırda döyüşlərin davam etdiyi bildirilir. Rusiyanın nəzarətində olan Kırım yarımadasına dron hücumu olub. Bu barədə yarımadanın Rusiya tərəfindən təyin olunan rəhbəri Sergey Aksyonov məlumat verib. Onun sözlərinə görə yarımadaya 9 pilotsuz uçuş aparatı atılıb. Hava hücumundan müdafiə sistemləri dronların hamısını vurub. Ölən və xəsarət alan yoxdur. Ukrayna hava hücumundan müdafiə sistemləri isə Rusiya tərəfinin 22 hədəfini, o cümlədən İran istehsalı olan 20 şahid dronunun hamısını məhv edib. Həmçinin vurulan hədəflər arasında Orlan tipli pilotsuz uçuş aparatı da var. Rusiya Xəzər dənizindən 4 qanadlı raket buraxıb. Onlardan biri məhv edilib, qalanları Dnipropetrovsk vilayətindəki sənaye obyektlərinin üzərinə düşüb. Odessa vilayətinin üzərində isə 13 şahid dronu vurulub. Bu arada Avropa Parlamentinin üzvləri Kaxovka su elektrik stansiyası bəndinin dağıdılmasını pisləyiblər. Avropa İttifaqının qanunverici orqanının saytındakı açıqlamada texnogen fəlakət Rusiyanın törətdiyi hərbi cinayət adlandırılıb. Bundan əlavə parlamentarilər Avropa İttifaqını Kiyevə dəstəyi davam etdirməyə, Rusiyaya qarşı yeni sanksiyalar tətbiq etməyə və Ukraynanın bərpası üçün Rus oliqarxlarının dondurulmuş aktivlərindən istifadə etməyə çağırıblar. Xavər Əliyeva, Fərid Abbasova, ATV Xəbər.